İllerdir Şan Ştatında minlərlə fermerin əsas gəlir mənbəyi tiryək yetişdirilməsi olub. Lakin son zamanlar tiryək daha az yetişdirilir, qiymətlər isə təsilsiz dəyişir. Tiryək fermeri 54 yaşlı Longsan keçən il BMT-nin dəstəklədiyi məhsulun əvəz edilməsi proqramına qoşulan 400 fermerdən biridir. Mən qəhvədən yaxşı gəlir əldə edəcəyimi düşünürəm. Mən tiriyək ekəndə həmişə məhsulun məhf olacağından narahat olurdum. Həm də bilirdim ki, bu cəmiyyət üçün də yaxşı deyil. İndiyə qədər hökumətin tiriyək yetişdirilməsinin azaldılması istiqamətində səyləri o qədər də ciddi nəticələr verməyib. BMT-nin məlumatına görə, keçən il regionda tiriyək sahələri 57 min hektara çatmışdı. Bu 2006-cı illə müqayisədə 3 dəfə çox idi. Əyni zamanda bu göstəriciyə əsasən Myanmar Əfqanıstandan sonra dünyada tiryək istehsalına görə ikinci yerə çıxır. Lakin narkotik avverçiləri biznes üzrə yaxşı partnyor olmur. BMT-nin narkotik maddələr və cinayət idarəsinin nümayəndəsi Johan Weiss fermerlər üçün qəhvə sənayesinin daha əlverişli sahə olduğunu deyir. Biz elə bir sahə tapmalıyıq ki, o həm davamlı, həm də iqtisadi baxımdan rəqabətə davamlı olsun. Burada 1000-1700 metr hündürlükdə əsasən tiryək yetişdirilir. Amma belə bir yerdə yüksək keyfiyyətli qəhvə yetişdirmək olar. Burada əkilən qəhvə plantasiyalarında məhsulun toplanması bir neçə il sürəcək. Lakin bu müddət ərzində fermerlərə toxum və avadanlıq verilir, onlara təlimlər keçirilir. Hazırda bölgədə 200 hektar sahədə qəhvə əkilib və ilin axırınadək bunun 600 hektara çatdırılacağını ümid edilir. Bölgedə vəziyyəti çətinləşdirən bu ərazilər uğrunda etnik silahlı qruplaşmalarla dövlət arasında mübarizənin davam etməsidir. BMT tərəflərin hər biri ilə razılıq əldə edib. Hazırda geniş tiryək tarlaları olan Shan ştatının çox az hissəsi qəhvə plantasiyalarından ibarətdir. Lakin Qızıl Üçbucaq adlandırılan bu ərazilərin bir vaxt tiryək deyil, əla növlü qəhvə ilə məşhur olacağına ümidlər getdikcə artır. Vaşinqtondan Nərbinə Calıqızı, Amerikanın səsi.